sənə çay gətirmişəm. Çayını soğutma, boşuna dön. Gör ne çay demlemişim ey sana. Niyaver. Haycan. Bu gelen ilçelere büyük kızı versem, öyle bilirim ki karantinde toy eləmişim. Üst açılmıyor. Ben öyle gelir ki onlar balacanı isteyecekler. İnanırsan az kalır ürüyen partlasın. Prijivaniye keçirmekten de ölürüm. Yok yok narahat olma. Balaca kız o kalan değil o hustop. O evet. Biz gücü vermeliyiz büyük kıza. Ben danışacağım elçilerden. Diyeceğim büyük kızı alsan. Ha. Üstünde de pararka vereceğim. Demeli büyük kızı kampanyasın. Sen öyle mi? Kızlar haradasa da neyse. Yaxşı başına dönüm. Bəs onda bu kampanya hava kadar devam edecek? Yanvarın 4'üne kadar. Texnika malları satmırıq. Haladın Nikolanın üstüne toz soran verin. Qağa, deyirəm bir palaçım. Görüm, büyük kızı verə biləsən, yoxsa balaca kızı verə biləsən. Hansı məsləhətli falonu göstərəcək? Nə ilə baxasın o fala? Buy, sezondur, belə bərdə xiyarıyla. Bir kızı ki, biz xiyarla ərə verək, lazım yolu falda, o gəlsində görək nə? Canın haqqı, xiyarla baxdığın fal həməşə dükkandır. Özdə yelpənə ilə. Ta gətir. Dada, biz neçənci dəfədir bu qapıya gəldik elçiliyə. Bu dünyada mən hiss edirəm ki, böyük qızım bizə sırmaq istəyir. Mən böyük istəmirəm, mən balacasını istəyirəm. Bana bu nə deyir işdir, sən qızın nədir ya? Qulaq açır sən bana. Sən bir yaxşı işdə işdə. Bir sənin pulun olsun, sənin üçün də toy eləyə də. Nə ilə toy eləyə bilər? Mən işə düzəlmişəm də. İşə? Haa. Harada ya yox? Haa, taksi şirkətində. Taksi? Cəmaat işdən çıxanda taksiyə girir işləməyə. Sən isə işləməyə taksiyə girirsən. Hə? Tanmırsan sən? Hadi, mən böyük kız istəmirəm, mən balacan istəyirəm də. Bax, dədə, mən ta indidən deyirəm. Mən bu yatımdan tora gedib ər törəyə yəti döyürəm. İstəmirəm. Yaxşı, ay kızım, sən zavod çörəyi yiyəsin. Zavod törəni olan. Onu dinlədəm. Pap. Vay canım, ay. Pap, bir söz desəm olar. Ha, dağılarsan mən. Əsəbləşmərsən? Yox. Papa, əgər istəsəz, mən çörək, yəni ər çörək yiyə bilərəm. Ha, qızım, hələ tezdir. Sən diyetanı saxla. Şey, qapı döyür, siz dağılışın. Qağa. Özün bilirsən ki, illərdə mən fala baxa-baxa, bax, bir belə qızıl yığmışam. Görməmişim. Nə olar, elçilərlə şərt kəskinə ki, qızın hansını alası olsanız, bax, haa, qızılları bacımdan alasınız. Yaxşı, ay bacım, monopoliya yaratma. Ha, get qapına. Çox sevinçli olma. Skuramlı gedirəm. Gel ay bala. Geç. Çi evden de. Utanma o. Geç. Gel ay bala gel. Ya böyle o kadar utanmıram ya. Ay salam mülüküm. Salam mülüküm. Ya Allah. Bu hava kraska koymuşsun. Yok.
olsun. Sağ ol. Bu ne şey? Oğlumlar da bu oturup anası yaşında o. Ay balım ayak ol, ayak ol. Dur ayak ol, merfet ne olsun bu herkese. Sen hep yapır olasın. Ay be. Ay sağ ol. Eyleşin bacı. Eyleşin. Nerede ben seni? Yarın narahattı sana. Yo yo yo. Narahatsa bu burada pencerenin bölümünde kaktüs var. Getir koy altına otur. Bana şimdi narahat olma. Onun için yakışır da öyle. Kaktüsten narahat olarım. Böyle yakışır. Dersen oturmuşsan kaktüsten. Tesadüfen bir defa. Kaktüs var. Narahat yok. Ne yakışır canım siz? Ne cevap? Dünyada ben öyle dirsiz. Ne gelesin? Elçiliğe gelmiş. Ne gör bilmişsiniz? Biraz o panyatkadan ona bilir ya, onu ben öyle demeliyim da buranı su yoluna döndürürüm siz gelip gelmekten, onu ben demeli yani. Bu ne kişi? Bak, senden açır danışmak istiyorum. Danış görün. Biz senin çiçik kızın için elçiliğe gelmişiz. Ben istiyorum ki sen öz o çiçik kızını veresen benim bu oğluma. Der da Bünyadman, der da. Der bunun tarsın geçsin de sizden ne gedir? Ay ay, sizden ne gedir ne de? Ambardan mal vermir mi? Faruk kişi. Bəli. Bilirsən nə tərdi, gəl belə danışa. Bax, mən neçə dəfə də deyirəm ki, oğlun nə işlə məşğuldur demirsən. Hər dəfə də elə fırradırsan ki, eş Ronaldo topu elə fırratmır. Bu bir dənə bunun konkret hələ bir də görüm, bunun işinin adı nədir biz bilək. Bu nə kişi? Biz ona görə demirik ki, oğlan harada işləyir. Sonra fikirləşərsiniz ki, onun vəzifəsinə görə, işinə görə qızı verərsiniz. Biz onun iş yerini toydan sonra sizə deyərik. Yenə də, yenə də bilsin, nala muha vurdu. Toydan sonra deyəsinizsə, o, yəni, sən nə tərdir? Yəni, it də döysə, biz deyəcək ki, dayanım, onun işi budur da bildim. Sən bu, o, olmur. Həşkə belə deyək. Mən belə başa düşürəm ki, bu, sən oğlum, mən bu, Baraca qızımı istəyir. Baracanı, Baracanı, mən o qədər sevərəm ki, ödünə yuxuda gündür gecə. Yox, yox. Amma siz böyük qız alsanız, mən üstündə oğluna bir dənə nor yedir verirəm. Nasıl verdin? Belə deyim də, bu həs, bu qaldı yadımda. Balacağın üstünə nə verirsiniz? Atar başım, sən valla belə elçiliyə olmur. Marketdən sən düyə almırsan ki, üstünə qaşıq versinlər. Sən atar başım. Ana, meydan olsun. Razılaş da. Noliyyətini verir böyük qızın üstündə. Onu da taksi kimi işlədərsən də. Nəyə pisliyəm? Bir dənə, gəl bu tarafa bir. Bir dənə noliyyətiyə basın. Mən hələ bilir ki, batandaşdan maşın bazarına gəlmişəm, elçiliyə gəlməmişəm. Nəyi pisdir? Böyük qızın üstündə noliyyətli verir də. Xoda sal. Noliyyətli elə maşındır ki, cavanları yoldan çıxardan. Eləmi? Anacaq.